Bu videoda siz Yumeko Market nədir və necə istifadə olunur onu göstərəcəm. İlk növbədə bir bank proqramına daxil olursuz, çünki Yumeko Market bir bank proqramının daxilində yerləşir. Yumeko Market Azərbaycanın ilk onlayn marketidir və bir bank proqramında sol aşağı küncdə yerləşir. Yumeko Marketə daxil olandan sonra sizə uyğun olan kateqoriyanı burdan seçirsiniz və həmin kateqoriyaya uyğun olaraq bir neçə bölmə açılır. Həmin bölmələrdən də sizin alacağınız məhsul hansına uyğundusa ona daxil olursunuz. Orada istədiyiniz məhsulu burdan seçirsiniz. Həmin məhsulu seçdikdən sonra səhifənin üst hissəsində Məhsulun şəkli alt hissəsində, məhsulun qiyməti ən aşağı hissədə isə məhsulun ümumi təsviri və xüsusiyyətləri qeyd edilir. Məhsulu nağd və kredit şərtləri ilə əldə edə bilərsiniz. Kreditlə əldə etmək üçün dövlət tərəfində işləməlisiniz və sizin kredit kartınız mövcud olmalıdır. Nağd şəkildə əldə edirsizsə, həmin məhsulu səbətə əlavə edirsiniz. Daha sonra səbətə keç düyməsinin üzərinə vurursunuz və sifariş et sözünə daxil olursunuz. Açılan bu səhifədə öz telefon nömrənizi yazıb irəli butonunun üzərinə vurursunuz. Daha sonra həmin telefon nömrənizə təsdiq kodu gəlir və həmin 4 rəqəmli kodu yazıb giriş edirsiniz. Həmin 4 rəqəmli kodu yazdıqdan sonra belə bir səhifə açılır. Burada çatdırılma üslun seçirsiniz: kuryer vasitəsi ilə, təhvil məntəqəsindən alınma və ya xoddakı poçt vasitəsi ilə. Qeyd edim ki, kuryer vasitəsi ilə yalnız Bakı, Sumqayıt və Abşeronda çatdırılma mümkündür. Təhvil məntəqəsindən alınma isə, əgər sizin yaşadığınız məkan da Yumko Marketin rəsmi təhvil məntəqəsi varsa, siz bu seçimi seçib gedib məhsulu birbaşa oradan götürə bilərsiniz. Yox, əgər bunların heç biri yoxdursa, poçt vasitəsi ilə göndərilməni seçməlisiniz. Daha sonra yaşadığınız yeri və poçt ünvanını qeyd edirsiniz, bank vasitəsi ilə ödənişi seçib ən aşağıdan sifarişi təsdiqlədirsiz. Sifarişi təsdiq et düyməna vurandan sonra öz şəxsi kart məlumatlarınızı burada qeyd edib ödəni yekunlaşdırırsınız. Kart məlumatlarını bura daxil edəndən sonra ödə butonunun üzərinə vurursuz və 3D secure-nin göndərdiyi 4 rəqəmli parolu bura yazırsınız. Və sonda ekrana belə bir səhifə gəlir və tamamlanın üzərinə basıb sifarişinizi rəsmiləşdirmiş olursuz. Kanala abunə olub videonu bəyənməyi unutmayın.